Versin. Allah səni səsinlə imtahana çəkməsin. Və deyərdim ki, Zabit müəllim oxusun. Mən oxumuram. Sən oxu. Orada bir dənə qabalçalan şeylər, bir kəsmə şəkəstə bir dənə oxu. Nə var ki? Hələli muğam oxu yina. Mirələm biraz burada oxusun, bizi cuşa gətirsin, baxaq da. Sağ ol, sahibə. Qadan alım, oradan biraz ümumi xodu çox ver, biz eşidmirik, zəif eşidirik. Ay can, ay can. Sahib, qadan alım. Fadiyəz yoxdursa, sol ilə abi yoxdur. Kök sibimoldir. Hacı. Onda sol ver, sol. Burada 3 görsən də ona görə. Ay, yox abi yoxdur. Thank you.
Düşəsəm mən düşən dərdə Yan ustaqqa Düşəsəm mən düşən dərdə Görəsən necə dərd Necə dərd Necə dərd
minadən kəmər O nazib bəlinə minadən kəmər Nazirə qurşa iqlə bəlinci məsul Ney ney, ney ney, ney ney Qumalar, qumalar, qumalar Yerdim yata bilmedim Dərd qəmərindən yata bilmedim Aman aman Bir yorgunum çiğdim çata bilmedim Ovum qanlı dağlar açdı da getdi Neynəyə dərdin aldı Qıma dərdin aldı Qıma dərdin aldı
çare könlümü yenə yürür. Könlümün yenə yüzünü xəyal var. Şüftər uaz, gör gəzər çox nələr var. Pərbanədən soruş mənim əhval zarlı. Küsmüşəm
Küsmüşəm, gəl özüm qurban ölürəm ay. Mazıydan amaz, zeybətdən maz qılırsan qurbanım olur, Allah'a da maz qılırsan. Kızıl gülün etrin
sağ ol, çox sağ ol müəllim, çox sağ ol. Bu səhərdən ki bu ifaların hamısı var, hamısı doğrudur, hamısı düzdür, hamısı yer birində işlənmiş ifalardır. Bunun misli bərabər yoxdur. Mən bir kərə dedim ifa eləyir filan kəs, kəsmə şikəstə. Bir nəfər durdu, dedi, qadı oyalım, o kəsmə şikəstə deyil, o sarı torpaq şikəstəsi deyil. Sonra kəsmə şikəstə kimi bütün aləmə yayılıb. Əslində o sarı torpaq şikəstəsidir. Bu mənim işim deyil, bu musiqi aləminin işidir. Onu hansı dəqiqdə onu onların işidir. Sadəcə olaraq mənə eşitdiyimi deyirəm ki, şeyx, mənə dedilər ki, bu kəsmə şikəstə yox, sarı torpaq şikəstəsidir. Elədir mi? Mən bu məqamda bir daha bu gecəni bizə yaradan, bunu təşkil edən, ürəkdən təşkil edən Hikmət qardaşıma təşəkkür edirəm. Allah onun canını sağ eləsin. Onun Allah balasını toyun qismət eləsin.